İstanbulda Türkiyədə yaşayan azərbaycanlılarla görüş, planlar və perspektivlər mövzusunda toplantı keçirilib. Görüşdə diaspor təşkilatlarının rəhbərləri və digər iştirakçılar müxtəlif təkliflərlə çıxış ediblər. Görüşdə diasporla iş üzrə Dövlət Komitəsi sədrinin birinci müavini Vali Hadiyev 2019-cu və növbəti illər üçün nəzərdə tutulan tədbirlərlə bağlı məlumat verib. O, dünyanın müxtəlif ölkələrində, o cümlədən Türkiyədə yaşayan soydaşlarımızın sosial müdafiəsinin təmin edilməsi, hüquq və azadlıqlarının qorunması, onların yerli cəmiyyətə inteqrasiyasının Dövlət Komitəsinin əsas fəaliyyət istiqamətlərini təşkil etdiyini diqqətə çatdırıb. Dünya azərbaycanlılarının virtual birliyinə nail olmaq məqsədi ilə informasiya kommunikasiya texnologiyaları vasitəsilə icra edilmiş layihələr haqqında danışılıb. Həyata keçirilən digər layihələrlə bağlı video saxlar nümayiş etdirilib. Həmçinin Türkiyədə yaşayan soydaşlarımızın hüquqi müstəvidə yaranan problemləri, əsasən qeydiyyat, müvəqqəti yaşayış və iş vizalarının alınması sahəsində mövcud olan problemləri də toxunulub. Ən böyük problemlərdən biri ondan ibarət ki, burada Xalqalı və Qazi Osman Paşada yaşayan 90-cı illərdən köç etmiş azərbaycanlılardır. Hansı ki, şəxsiyyət vəsiqələri və ya sənədlər yoxdur və qeyri-qanuni yaşayırlar. Bugün Azərbaycan dövləti olaraq və Azərbaycan Dövlət Komitəsi olaraq bu insanların hamısının şəxsiyyət və pasportlarla təmin olunması, bunların qeydiyyatə alınması və Türkiyədə yaşamaqlarını legallaşdırmaqdan ibarətdir. Sonra diaspor təşkilatlarının rəhbərləri və digər iştirakçılar müxtəlif təkliflərlə çıxış ediblər. Təkliflərdən biri də Türkiyədəki diaspor təşkilatları arasında əlaqələrin möhkəmləndirilməsi, birgə fəaliyyətinin təmin edilməsi məqsədi ilə Koordinasiya Şurasının yaradılması ilə bağlı olub. Bununla bağlı işçi qrupu yaradılıb və şuranın fəaliyyətini tənzimləyəcək sənədləşmə işlərinin həyata keçirilməsi qrupa həvalə olunub. Görüş sual-cavab formatında müzakirələrlə yekunlaşıb. Ramin Hüseynov, Səma Hüseynova, İctimai Televiziya İstanbul.